Herkese salam. Bugün size Arifleyim'in 10. kataloğunun outlet programı təqdim edelim kızlar. 20 iyul səhər saat 9'da outlet məhsullar satışa çıxarılacaq. Onu da deyim ki, outlet məhsullarına sifariş vurmaq için şəxsi hesabınızda 75 balınız olmalıdır. Belə keçək məhsullara. Burada kızlar sergi yazılan sırğa çok güzeldi. Bundan benim sifarişim olub bir neçə ay bundan qabaq ve çok güman ki ambarda bitəcək. Kimin belə formada sırğadan xoşu gəlirsə, həqiqətən çok güzeldi ve keyfiyyətlidir. Həm də 5 manat 50 qəpiyə katalıq qiymətlərdir. Kızlar onu qeyd edelim ki, gördüyünüz qiymətlər katalıq qiymətidir. Super sırqadır məncə. Sonra burada kosmetika var, Burgundiya adlanan 16 mat 90 qəpiyə çox gözəl materialı var. Ancaq yaxşı endirimlə gələn məhsulları sizə təqdim eləyəcəm. Bunları keçəcəm qızlar. Sonra rəngarəng təbii daşları olan bəzək əşya dəsti. Buna keçib baxmaq istəyirəm. İnternetdə problem ola bilər qızlar, üzürü hesab eləyin. Nəhayət. Səhv eləmirəmsə. Bəli, bir qolbağ, bir septi və 4 ədəd də klon deyim, nə deyim buna? Dəst olaraq, yəni 13 manat 90 qəpiyə. Çox gözəldir. Hədiyə qutusunda gəlir bir də. Məncə uyğundur qiymət. Bir də Arifleyim aksesuarlarını düzgün istifadə etdiyidə illərlə nə rəngi çıxmır, nə forması pozulmur, yəni çox gözəl. Keyfiyyətli məhsullardır. Colorbox'un dodaq parıltısı qalıb. Bildiyiniz kimi Colorbox məhsulları indi On Color məhsullarla əvəz olunub və On Color'un məhsulları həqiqətən qiyməti ucuz olsa da çox keyfiyyətli məhsullardır. Colorbox'un məhsulları isə outletdə çıxır, ambarda olanlar satılır, istehsalı dayanıb. Ona görə 3 manata məncə yaxşı qiymətdir bu. Burada organizer dilə kosmetik organizer var. Niyə rus dilində yazıb bilmirəm. Belə bir sumkadır qızlar. Kosmetikadır. Heyf içinin şəkli yoxdur. Amma qiymət məncə yaxşıdır. Böyük kosmetik oxşuyur. Eynək 13 manat 90 qəpik. Kim böyük yumru eynəkləri xoşlayırsa, qiymət yaxşıdır. Sonra nələr var? Yaylıqları kim xoşlayırsa, burada 13 manat 90 qəpiyə. Məncə gözəldir bu. Baxın, belə böyük formada. Ölçüsü də yazılıb burada. Bu rəngarəng askılı sırqadan bir xanım sifariş vurmuşdu. Burada həqiqətən rənglər çox gözəldir və gündəlik üçün deyil təbii ki, xüsusi günlər üçün adi bir platinla çox gözəl görünər. Burada dəsti də var. Sepi çox xoşuma gəlmir, amma üzüyü ilə sırqa maraqlıdır. Nəyi nəzərinizə çatdırmaq istəyirəm? Jordani Gold iki tərəfli mayı göz qələmi yazılıb. Bu saytın səhvidir. Bu kistdir qızlar. Qələm deyil. Adi iki tərəfli kistdir. Mayı göz qələmi də vurmaq olur bu kistlə. Bir də teni də istədiyiniz formada yaymaq olur. Kişilər üçün antiperspirantlar endirimdədir. Glacier və Happy Zyak Men.
Saçları rənglənmək üçün dəst. Yaxşı qiymətədir. Qızlar kim uzun sırğanı sevirsə uzun və işıltılı sırğa deyim. Bu çox gözəl sırğadır. İki formada vurmaq olur. Həm qısasını, həm uzununu. İstəsəz, yəni həm qısanı, uzunu bir yerdə taxmaq olur. 10 manata cəmi. Paslanmayan poladdır. La Poche'un sekreti mini parfümü 8 manata qiymət yaxşıdır. Mangolu dodaq balzamı. Qızlar, bu balzamlar çox böyük həcmlidir. Yəni normal balzamdan böyükdür. 3 manata da yaxşı qiymətədir. Mangonun çox gözəl ətri var. Süd babal seriyasından bayram buraxılışıdır bu qızlar. 3 manata sabun çox gözəldir. Sonra İsveç yayı sırğa dəsti. Bu outlet deyəsən sırğalardan ibarət olacaq. Bu da çox gözəldir. Qızlar transformerdi. 3 formada taxmaq olur. Bunu baxmaq istəyirdim mən. Baxın. Dəstdir yəni. Dəst olaraq 10 manata məncə çox gözəldir. Yay rənglərdir. Gözəl. İnternetdə problem var. Və sırğa yazılıb 5 manat 90 qəpiyə qızlar. Bu da maraqlıdır. Onkolorun iki tərəfli göz qələmləri 4 manata. Parıltılı dırnaq boyaları. Bundan məndə var hansısa rəngi. Aşağıda olan rənglərdən biri var məndə. Sonra bu safetlər maraqlıdır. Bunu haqda məlumat görə yazılıb mı? Təbii ki, rus dilində yazılıb. Saytda niyə məlumat Azərbaycan dilində yoxdur? Donuqlaşdırıcı üst safetlərdir. Qızlar, bunlar nəyə yarayır? Məsələn, makyaj eləyib harasa getmişsiniz və dəriniz çox yağlıdır. İşıltı üzə çıxır, sizi narahat edir. Makyajın üstündən, yəni makyajı silmədən bu salfetka ilə həmin yağları bu salfetkaya hopdura bilirsiniz, dərini matlaşdırır. Və maraqlısı odur ki, makyajı pozmur qızlar. 50 ədəd içərisində yağlı dəri üçün həqiqətən çox gözəl məhsuldur. Bilmirəm, bunun yenisi var ya yox, kataloqdan çıxarılıb səhv eləmirəmsə. Qızlar üçün ikisi birində şampon və kondisioner yaxşı qiymətədir. Qadın gün eynəyi, bundan məndə var qızda çox gözəldir. İncə, gözəl materialı var. Vanna köpüyü 9 manata yaxşı qiymətdir. Bu çanta da maraqlıdır. Böyüyü ya da bilir, belə maraqlı formada 24 manat 90 qəpik. Beşi birində krem dodaq boyası 5 manatı yaxşıdır, amma bir tək rəngi var. Qırmızılı duvaq kimi belə rəng sevirsə, bu pomada çox gözəldir. Sonra Zəvvanın dodaq boyası burada 2 rəngi indirimdədir. Niyə görəsə ancaq ya çox açıq ya çox tünd rənglər indirimdədir. Donuq, yəni mat Revlonun pomadaları həmişə kimi, yəni pomadaların normal rəngi bura düşmür. Bu karandaşlar çox gözəldir, amma niyəsə görə 10 manata gəlib. Əslində ucuz gəlməlidir outletdə. Bəlkə qiyməti dəyişəcəklər, bilmirəm. Həmçinin pudra da çox baha gəlib burada. Zəvvanın davamlı dırnaq boyası qızlar. Bunlar da çox keyfiyyətli dırnaq boyalarıdır. Xüsusən də bu mokro asfalt deyirlər üstündə. Bizim dildə nə deyirlər bilmirəm. Baxacam amma nə deyirlər. Çox gözəl rəngi var. Dumanlı səma. Bu rənglərdə var qızlar, baxın.
Zevvanın manikür dəstindən qızlar məndə var, çox keyfiyyətlidir və 10 manata gəlib, çox gözəl, həm qiyməti, həm keyfiyyəti yaxşıdır. Üçü birində Zevvanın parıltılı dodaq boyası. Bu dodaq boyaları 3 hissədən ibarətdir qızlar. Pomada, blesk və balzam. Çox gözəl, necə deyim, qulluqdur dodaq üçün. Və super rəngləri düşüb. Məncə bu rəng varmı? Maraqlı rənglər gəlib. Burada rəngin tünd olmağına baxmayaraq çox tünd olmur bu dodaq boyası. Çünki yarı pomadadır, yarı blesk və balzamdır. Ona görə rəng açılır. Qiymət də super gəlib. Sonra burada plasmas çərçivəli günəş eynəyi var. Bunu da göstərim sizə. Qızın gözündə var. Məncə maraqlıdır. Qiymət yaxşıdır qızda. Adi mağazalarda belə açıqlar. Yəni bundan daha baha olur. Qolbaq və sep dəsti. Bunlar da çox keyfiyyətli, gözəl məhsullardır. Və üzüqü də var. Bir də emerald. Bu həm sırğası var, həm də sepi var. Çox gözəldir qızlar bu da. Baxın, nə maraqlı bir şeydir. Yaxınlaşdıra bilmirəm, heyf. Burada gördüyünüz kimi qaşlı aksesuarlar da var sepin üstündə. Qiymət super. Kalqotqalar var burada. Ya corabdır, bilmədim. Corabdır səhvərimcə. Bunun kalqotqası olub məndə. Super keyfiyyəti vardı qızlar. Corabdır burada ki, mən kalqotqasını almışdım. Və Women's Collection'ın hədiyə dəsti. 21 manat 90 qəpik super qiymətdir. Tualet suyu və ətirli bədən losyonu. Hədiyə qutusunda satılacaq. Çox gözəl dəst və super qiymət. Bu qədər qızlar. Hələlik.